Azərbaycan dövlət müstəqilliyini 20-ci əsrin əvvəllərində əldə edib. 1918-ci ildə ölkəmizdə ilk demokratik respublika yaranan Azərbaycan xalqı daha sonra baş vermiş ictimai-siyasi dəyişikliklər nəticəsində milli azadlığından dövlət müstəqilliyindən məhrum olmuşdur. 1991-ci ildə Sovet İttifaqının dağılması ilə Azərbaycan xalqı öz müstəqilliyini bərpa etmişdir. 1991-ci ilin oktyabr 18-də Azərbaycan Respublikasının Ali Sovetinin dövlət müstəqilliyi haqqında konstitusiyası qəbul edilmişdir. Konstitusiyası 1991-ci il dekabr ayında ümumxalq səs verməsi və referendum vasitəsilə bəyənilmişdir. Bu aktla ölkəmiz öz dövlət müstəqilliyini bütün dünyaya bəyan etmişdir. Azərbaycan BRT-yə daxil olmuş və dünyanın böyük beynəlxalq hüquqlarının özü olmuşdur. Əldə edilmiş iddiaçı bir dövrə insanlar arasında müstəqil olarak dövlət dünya dövlətlərinin qolumdakı zəncirləri qıram gərək qıramdıram. Azadlıq istəmirəm birək kimi dərman kimi. İstəyirəm səma kimi, günəş kimi, cahan kimi. Çəkil, çəkil, ey qəsikar, mən buyurdum, gör səsiyəm. Gərək deyil, qabıl al, bulaq. Mən ümmanlar təşkiliyəm. Sən şəkil yox, nəfəsim sən. Axan qansan varlığında, hansı rəngə çiçəklənir? Rəngi bayrağında, yaşın rəngim yaşın bahar, müsəlmanlıq timsalıdır, göy rəngində çünki yaşar, millətimin amalıdır, qırmızılıq simvoludur, çağlaşdığım yüksəlişim, vətənimə can verməli, mənim əzmim, mənim işim, cavan qalıb, mən özüməm, kökü əzim mərkəzində, Əzizsən də əyilməyən yuların sağlı çağına canım qurban Azərbaycan. Tarixlərdən almacıq çıxan zaman tarixlərə bağışladın neçə qurban. Hər boşluqda bir parçası əsir qalan torpağına canım qurban Azərbaycan. Neçə gizli sərbət yatır ocağında, neçə ölkə o da qarır ocağında. Azadlığın ayrımında, bayramında, bayramına canım qurban Azərbaycan. Hər uğrun gələcəyə bir yol açır. Hər dost ilə xoş niyyətin işıq saçır, hər millətə, hər məsəfə işıq açır. Qucağıma canım qurban, Azərbaycan. Başım üstə məğrur məğrur dalqalar, bayramına canım qurban, Azərbaycan. Ruhuma döyür, cismin üçün vətən olan, torpağıma canım qurban, Azərbaycan. Müstəqillik bayramıdır bugün sənin, Azərbaycan. Xoşbəxt gülərinə yalnızdır, yoxdur sənin, Azərbaycan. Bugün sərbəstdir ki, sən qonşulardan sənəndəsən, uğuruna böyükəsən, çatdır sənin Azərbaycan. Dünyalara səs salıb adın, şərəf ilə sən ucaldın, dirəyindir hər evladın, ucamətin Azərbaycan. Neftin qadındır, məlhəmdir, düşmənlərə minələndir, dostlarına çox gələndir, sədaqətin Azərbaycan.
Günü günden ucalırsan, ucaldıkça öc alırsan. Solmaz demir kocalırsan, yeni derin Azerbaycan.